Axşamınız xeyir olsun. Hamınızı xoş gördük. Bu günləri biz Yasamal rayonu Balabacı Məcidov, Əbilov, Murtuza Muxtarov, Cəfər Cabbarlı ərazisində olan layihəmizdəyik. Bura küçə Balabacı Məcidovdur. Balabacı Məcidov. Bax bu küçə isə Murtuza Muxtarovdur. Balıqın. Demək bizim birinci blok Balabacı Məcidov ərazisindən gəlir düşür. Bax bu izah kimi, bura kimi. Burada birinci bir blok qurtarır. Buradan isə başlayır. Yəni iki mərtəbəli iki blokun birləşən ərazisi. Yəni bura bu ərazi iki mərtəbəli qeyri-yaşayış olan ərazidir. Tam burada bitir və buradan ki başlanır ta o Cəfər Cabbarlıya kimi. Ora Cəfər Cabbarlıdır. O küçə, magistral küçə Cəfər Cabbarlı. Burada ikinci blokdur. Buradakı ərazidə yerləşən bu üç mərtəbəlilər vaxtı keçmiş həyət evlərdir. İtalyanka proyektdir. Baxmayaraq indi belə bu fundamentalını göstərir, ancaq bunlar vaxtı keçmiş həyət evlərdir. Fikir versiniz, həyət evi. Bu da çıxır Cəfər Cabbarlıya. Bu da ikinci blokdur. Əbilov Magistral Prospekt Cəfər Cabbarlı. Bu durduğumuz küçə isə Balabacı Məcidov. İki blok 14 mərtəbə olan Nəcibə City layihəsi.